Hər vaxtınız xeyir olsun, ARB 24-ün efirində gündəmdir. Bir dönəm Azərbaycan-Ermənistan münasibətlərində normallaşma prosesinin ləng getdiyini müzakirə edirdik. İndi isə vəziyyət bir az qeyri-müəyyəndir. Təbii ki, buna mane olan qüvvələr və oynanılan oyunlar var. Qərbin İrəvanı silahlandırması açıq-aşkar bəllidir, özləri də etiraf edirlər. Şimal qonşumuz da silah tədarükü həyata keçirdir. Söhbət bir neçə il əvvəl alınması üçün müqavilələr bağlanmış smeç tipli raketlərdən gedir. Üzdə gərginlik təəssüratı yaradan Rusiya və Ermənistan rəsmiləri əslində bağlı qapılar arxasında dırnaqarası çox yaxşı işləyirlər. Rusiya Başnazirinin müavini Aleksey Averçukun açıqlamalarına görə, ilin sonuna qədər Ermənistan və Rusiya arasında ticarət dövriyyəsi 14 milyard dollardan 16 milyard dollara çata bilər. Bölgədə çox maraqlı proses və oyunlar gedir. Gəlin elə bu barədə daha geniş formada danışaq. Studiyamızın qonağı hüquq müdafiəçisi Əhməd Şahidovdur. Əhməd bəy, xoş gəlmişsiniz. Salamlayıram sizi. Olsun, fikir verirsinizsə, uzun müddətdir ki, Rusiya tərəfdən sərt açıqlamalar var Ermənistana qarşı. Bu tərəfdən Ermənistandan da sərt açıqlamalar, müəyyən təhdidlər var Rusiyaya qarşı və prosesləri dərindən analiz edəndə belə bir nəticəyə gəlmək olur ki, əslində arxada danışıqlar gedir və münasibətlər pis deyil. Hətta ticarət dövriyyəsinə baxanda Averçukun ilin sonu ilə bağlı proqnozlarına nəzər salanda görürük ki, əslində 2-3 il əvvəlki dönəmlə müqayisədə kəskin bir artım var, xüsusən də ticarət dövriyyəsində. Məntiqlə də fikirləşirsən ki, əgər ölkələr arasında bu qədər gərginlik varsa, axı iqtisadi münasibətlər də yüksək səviyyədə ola bilməz. Əslində bölgədə nəyin baş verdiyini sizdən soruşmaq istəyərdik və Rusiyanın bu manevrləri, əgər doğrudan da belədirsə, nəyə əsaslanır? Axı Azərbaycanla da çox yaxşı münasibətlər var. Bəli, Rəhman bəy, mən də bütün ARB 24 izləyicilərini salamlayıram. Son 30 ildir ki, Rusiyanın Cənubi Qafqazda ən yaxın strateji müttəfiqi Ermənistan idi. Yəni, bu açıq şəkildə ortada bir fakt idi və 2018-ci ilə qədər Ermənistanda bu hakimiyyət çevrilişinə qədər Rusiya açıq şəkildə Ermənistan üzərindən Cənubi Qafqazda öz şərtlərini yerinə yetirirdi və 2018-ci ildə ABŞ-ın, Qərbin, belə deyə Soros fondunun dəstəkli hakimiyyətə gələn Nikol Paşinyan son 6 ildir ki, ciddi şəkildə Qərbə yönələk siyasət yürütməkdədir və zaman-zaman anti-Rusiya açıqlamalar var və Rusiya patronajlığı altında fəaliyyət göstərən kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından üzvlük haqqının ödənilməməsi, KTMT-nin beynəlxalq konferanslarına Ermənistanın qatılmaması və bu kimi addımlar belə bir görüntü yaratmışdı ki, Rusiya ilə Ermənistan arasında ciddi bir uzaqlaşma var və bu uzaqlaşma xüsusən də 2020-ci il müharibəsində Ermənistandan gələn anti-Rusiya açıqlamaları var idi ki, Rusiya bizi yarı yolda qoydu, Rusiya bizi satdı. Əslində, Rusiya həm də beynəlxalq hüquqa dayanaraq tərəfsiz qalmağa üstünlük verdi və bu Azərbaycan üçün əlavə problemlər yaratmadı öz torpaqlarını işğaldan azad etmək üçün. Amma ortada rəqəmlər var ki, bu iki ölkə arasında sizin də qeyd elədiyiniz kimi ticarət dövriyyəsi ötən illərə nəzərən dəfələrlə artıb. 500-600% artım var və bugün iki ölkə arasında ticarət dövriyyəsinin 16 milyard ABŞ dollarına gəlib çıxması proqnozlaşdırılır. Necə ola bilər ki, artıq münasibətləri qopma halına gəlmiş, soyuq münasibətlər şəraitində olan iki ölkə arasında ticarət dövriyyəsi hələ də mövcuddur. Əslində, bunun müəyyən obyektiv və subyektiv səbəbləri var. Obyektiv səbəblər ondan ibarətdir ki, 30 illik əməkdaşlıq dönəmində Rusiya, demək olar ki, Ermənistan iqtisadiyyatının %99%-ini nəzarətə götürə bilir. Burada dəmir yolları, nəqliyyat, qaz, enerji sektoru var ki, hamısı Rus şirkətlərinin və ya Rus investisiyasından asılı olan şəkildə fəaliyyət göstərir. Bugün Ermənistan istəsə belə Rusiyadan birbaşa üz döndərə bilməz. Digər tərəfdən bugün Rusiyaya aid iki hərbi bazanın Ermənistanda fəaliyyət göstərməsidir ki, bunun da ölkədən çıxarılması hələ ki mümkün deyil. Ermənistan hələ də öz sərhədlərini qoruyacaq gücdə deyil ki, Rus ordusunu ölkəsindən çıxarsın. Hərçənd ki, ötən ay
Zvarnots hava limanında xidmət göstərmiş rus ordusu, rus əskərləri ölkədən təntənəli sürətdə yola salındı. Amma bu hələ də Ermənistan və Rusiya arasında münasibətlərin kəskin şəkildə pozduğunu deməyə əsas vermir. Ermənistanla uzaqlaşdığı görüntüsünü yaratmaqla Azərbaycanı özünə daha da yaxınlaşdıra bilib. Nəticədə hər iki Cənubi Qafqaz ölkəsi ilə normal münasibətləri qoruyub saxlaya bilib ki, bugün Rusiyanın ən çox ehtiyacı olan da məhz budur. Ukrayna müharibəsində bütün dünya belə deyək, qərb dünyası Rusiyanın üzərinə gəlir, ciddi sanksiyalar var həm siyasi, iqtisadi sahədə. Belə olan halda təkcə İranla, Çinlə və ya KTMT üzvü olan ölkələrlə deyil, digər ölkələrlə də, Azərbaycanla da, Türkiyə ilə də, digər ölkələrlə də daha da yaxınlaşmaq bugün Rusiyanın maraqlarına xidmət edir. Amma Azərbaycan bunu görür və təbii görür. Təbii, bu rəqəmlər təkzib edilməzdir. Məsələ ondan ibarətdir ki, Ermənistan Rusiya arasında ticarət dövriyyəsinin artması təbii ki, iki ölkə arasında olan bir məsələdir. Bəlkə də buna münasibət bildirmək doğru olmazdı, amma niyə münasibət bildiririk? Çünki Ermənistan Rusiyaya sanksiyalardan yayınmaqda kömək edir, malların təkrar ixracını həyata keçirir. Bundan da Ermənistan daha çox pul qazanır və daha çox cəsarətlənir. Digər tərəfdən də Rusiyanın sanksiyalardan yayınmağı əslində qərbin siyasətinə əks olan bir istiqamətdir. Və burada nəticədə Ermənistan qınanmalıdır, Ermənistana hansısa formada qulaq vurması edilməlidir. Amma qərb bunu da etmir. Göz görə-görə Ermənistan Rusiyaya kömək edir, heç bir narazılıq ifadə olunmur, konkret hərəkət edilmir. Bunu nə ilə əlaqələndirmək olar? Yəni, qərbin susqunluğu. Əslində, sizin dediyiniz kimi bu münasibətlər kənardan baxdığımızda Rusiya ilə Ermənistan arasında iki tərəfli münasibətlər fonunda baxıla bilərdi. Amma digər tərəfdən burada Rusiyanın nə dərəcədə səmimi olduğunu biz görürük. Bugün Zəngəzur koridoru məsələsində Rusiya açıq şəkildə bildirir ki, Zəngəzur koridorunun açılmasını lehinədir, buna etirazı yoxdur. İran etiraz bildirir və bugün Ermənistanla Rusiya arasında ticarət dövriyyəsinin dəfələrlə artdığını gördükdə, əslində Rusiyanın da Zəngəzur koridoru məsələsində Azərbaycana verdiyi açıqlamalarda, ümumiyyətlə ictimaiyyətə verdiyi, dünyaya verdiyi açıqlamalarda nə dərəcədə səmimi olduğunu göstərir. Burada təbii ki, prosesləri Azərbaycan rəsmi Bakı ciddi şəkildə izləyir, analiz eləyir, həm verilən açıqlamalar, həm pərdə arxasında atılan addımlar, edilən gedişlər. Burada təbii ki, ciddi bir siyasi oyun gedir və Azərbaycan da bu siyasi proseslərin mərkəzindədir. Çünki Zəngəzur koridoru dediyimiz məsələ birbaşa Azərbaycanı və Türkiyəyi maraqlandıran məsələdir. Bu oyunu pozmağa çalışan həm regional, həm də dünya gücləri var. Elə mən burada təkcə İranı deyil, Rusiyanı da. Rusiya açıq şəkildə əleyhinə deyiləm deyib, əslində ikili oyunlar oynamaqla vaxt uzandırmağa və bu layihənin reallaşmasına əngəllər törətməyə çalışır. Belə olan halda Azərbaycan daha müdrikcəsinə düşünməli, təkcə auditoriya qarşısında verilən mesajlara deyil, arxada atılan addımlara da, bu statistik göstəricilərə də nəzər yetirməlidir. Burada Rusiya ilə münasibətlərə təkcə Rusiya-Azərbaycan kontekstindən deyil, Rusiya-Ermənistan kontekstindən də yanaşmaq lazımdır. Çünki hələ də sülh müqaviləsi imzalanmayıbsa, faktiki olaraq Ermənistan Azərbaycana düşmən olan bir ölkədir və Ermənistana dəstək verə biləcək istənilən ölkə dolayısıyla və birbaşa olaraq Azərbaycan milli maraqlarına zidd xidmət göstərmiş olur. Bu arada bölgədə çox belə hərəkətliliyi var, intensiv səfərlər var. Məsələn, Averçuk İrəvana getdi, ondan sonraki açıqlamaları gündəm oldu. İndi, deməli, Fransanın Xarici İşlər Nazirinin Ermənistana səfəri planlaşdırılır. Hətta dünən bir video müraciəti də var idi, bilməm, yəqin ki, izlədiniz və orada açıq-aşkar dedi ki, bizim Ermənistanla hərbi sahədə əməkdaşlığımız var və bu davam edəcək. Paşinyanın Gürcüstan səfəri Britaniya Kəşfiyyat Xidmətinin rəisi. Və mən elə o mövzuya gəlmək istəyirdim. Böyük Britaniyanın Məxfi Kəşfiyyat Xidmətinin rəhbəri Richard Moore Azərbaycana gəldi. Qısa ünvanlasam sualı, niyə belə bir məqamda Richard Moore Azərbaycandadır? Mən deyim ki, kənardan sakit görünsə də bölgə, əslində Zəngəzur koridoru
üzərindən ciddi proseslər gedir. Tək bölgə ölkələri deyil, tək Rusiya, İran, Azərbaycan, Türkiyə bu layihə üzərində öz siyasətini yeritmir. Həm də dünya gücləri, Çin, ABŞ, Böyük Britaniya kimi ölkələr, Avropa İttifaqı məhz bu Zəngəzur koridoru üzərində bir fikir ayrılıqları var və sizin dediyiniz o qarşılıqlı səfərlər regiona ciddi şəkildə Qərbin, Avropanın yüksək Çinli siyasətçilərinin, məmurlarının səfəri və ötən gün Britaniya Mi-6 kəşfiyyat xidmətinin rəisi Richard Moore-un Bakıya ziyarəti bu sadəcə sıradan bir ziyarət deyil. Düzdür, mətbuata verilən açıqlamalarda cənab Richard Moore Azərbaycan Diplomatik Akademiyanı A-danı ziyarət edib, orada məruzə çıxış edib, ancaq təbii ki, təkcə mühazirəyə görə Britaniya kimi bir krallığın kəşfiyyat xidmətinin rəisi Bakıya səfər eləməz. Ümumiyyətlə, Richard Moore Azərbaycanla, Türkiyə ilə çox yaxın münasibətləri olan bir yəni diplomat deməzdim, yəni diplomatik fəaliyyət adı altında pərdələnmiş bir kəşfiyyatçıdır. Çünki onun da bir diplomatik xidməti var, diplomatik keçmişi var. Həm Moskvada, həm Türkiyədə uzun illər xidmət göstərib və Türkiyə Cümhuriyyəti ilə və onun prezidenti Rəcəb Tayyip Erdoğanla da çox yaxşı münasibətlər var. Azərbaycanda, bölgədə hər hansı bir qarşılığın baş verməsi, yeni bir müharibənin, hərbi toqquşmaların yaşanması Azərbaycanda, bölgədə enerji maraqları olan böyük şirkətlərin və o şirkətlərin sahib olduğu, mənsub olduğu ölkələri ciddi şəkildə maraqlandırır. Heç kim istəməz ki, Xəzər hövzəsində, Cənubi Qafqazda yeni bir müharibə başlasın, Azərbaycan yeni bir müharibəyə cəlb olunsun və Azərbaycan üzərində, Azərbaycan ərazisində enerji maraqlı olan ölkələr təbii ki, buradan milyardlarla dollar qazanırlar, o itkilərdən məhrum olmaq istəmirlər. Bu baxımdan Ermənistana, bölgəyə səfərlər, Rusiya, İran açıqlamaları və belə fonda təbii ki, Azərbaycana dost və qardaş olan ölkələrin də, tərəfdaş olan ölkələrin də, Azərbaycanla əməkdaşlıqda maraqlı olan ölkələrin də səfərləri var və Britaniya Kəşfiyyat Xidmətinin Bakıya bu səfər çərçivəsində də düşünürəm ki, o regional məsələlər bir daha müzakirə olunub, atılacaq addımlar müzakirə olunur. Sadəcə, ictimaiyyət qarşısında verilən açıqlama ondan ibarətdir ki, adada məruzə deyib. Görüş keçir. Əhməd bəy, baxın, bayaqdan sizinlə danışırıq və uzun müddətdir prosesləri siz də müşahidə edirsiniz. Baxın, bu oyunlar fonunda, məsələn, Rusiya hələ də Ermənistana silahları tədarük edir. İndi deyilənlərə görə bu silahlar əvvəllər bağlanmış müqavilələr. Zaten həmişə elə səbəb göstərirlər. Əsasında göndərilən silahlardır. Halbuki son məlumatlara görə vətən müharibəsindən sonra Rusiyanın Azərbaycana göndərdiyi bir silah yoxdur, satdığı bir silah yoxdur. Bu da onunla əsaslandırılır ki, Ukraynada gedən hərbi əməliyyatlara görə biz Azərbaycana silah satmırıq və ya tədarük eləmirik. Bu, baş verən hadisələr fonunda həm də İranın yanaşması, bəzən Qərbin susqunluğu, Zəngəzur dəhlizi ilə bağlı yaxın gələcək üçün hansı vədlər verir? Ümumiyyətlə, Zəngəzur koridoru məsələsi hətta köhnə rəqibləri də birləşdirib, mən deyərdim. Burada xüsusən də İran və Rusiyanın yaxınlaşması müşahidə olunur. Təkcə Zəngəzur koridoru məsələsi üzərindən deyil. Bugün ən böyük məsələ Ukraynada olan müharibədir ki, heç vaxt olmadığı qədər İran və Rusiyanı yaxınlaşdırıb. Bugün ABŞ və Qərb dairələri ciddi şəkildə, hətta ötən gün G7, böyük yeddiliyin rəhbərləri İrana bir daha xəbərdarlıq elədilər ki, İran Rusiyaya ballistik raketlərin tədarükünü davam etdirərsə, həmin raketlər Ukraynada mülki əhaliyə qarşı istifadə olunarsa, İrana qarşı ciddi sanksiyalar tətbiq olunacaq. Bütün bu təzyiqlərə, sanksiyalara, xəbərdarlıqlara rağmən bugün İran İslam Respublikası Rusiya ilə bu hərbi sənaye sahəsində əməkdaşlığı davam etdirirsə və bunun qarşılığında da çox güman ki, Rusiyadan nələrsə alır. Rusiyanın bugün o qədər də maliyyə, valyuta ehtiyatları yoxdur ki, bunun qarşılığında pul alsın. Çox güman ki, nüvə texnologiyasında müəyyən yenilikləri Rusiyadan almaqla özünün nüvə sənayesini inkişaf elətdirir ki, bu da Qərbdən gələn narahatçı dolu mesajlarda da öz əksini tapır. Belə olan halda bugün heç olmadığı qədər Rusiya və İran bir-birinə çox yaxındılar və rəsmi Tehran və Moskva arasında bir-birindən görüşmələr, güya Zəngəzur koridoru arasında fikir ayrılıqları var. Bunun hamısını mən bir səhnə adlandırardım, tamaşa adlandırardım. Əslində, səhnə arxasında Moskva və Tehran artıq
artıq razılaşıblar ki, gəl bölgədə Zəngəzur koridoru məsələsi ilə güya fikir ayrılığı var, mən istəyirəm, sən istəmirsən və bu Zəngəzur koridoru məsələsində Ermənistan elə bir ciddi tərəf deyil, ciddi bir ölkə deyil. Həm Rusiyanın, həm İranın diktəsi ilə hərəkət edəcək bir ölkədir. Yəni, Ermənistan dalana dirənmiş və arada qalmış bir ölkədir. Xatırlayırsınızsa, bugün Ermənistanda revanşist siyasətçilər, revanşist media açıq şəkildə İranın verdiyi açıqlamalara, Tehrandan gələn, xüsusən də Zəngəzur koridoru məsələsi ilə bağlı gələn açıqlamalara üstünlük verirlər və heç olmadığı qədər aktivləşib bugün İranın Yerevandakı səfiri. Demək olar ki, gün aşırı açıqlamalar verir, İranın qırmızı xətti ilə bağlı Ermənistanın ərazi bütövlüyü, Zəngəzur koridorunun açılmasının yol verilməz olması ilə bağlı İranın mövqeyini ardarda təkrarlayır ki, bu da revanşist ermənilər tərəfindən tirajlanır. Və burada artıq görünməyən bir üçbucaq, əməkdaşlıq üçbucağı sezmək mümkündür. İran, Ermənistan, Rusiya. Yenə edirəm, Ermənistan ciddi bir tərəf deyil, amma proses onun ərazisindən keçəcək deyə Ermənistan da daxil olur bu oyuna. Əsas Rusiya və İran, üçüncü də Ermənistan arasında bir görünməyən üçbucaq əməkdaşlığı var ki, məsələ Zəngəzur koridoru məsələsini uzatmaq, heç bir halda reallaşmasına imkan verməmək, reallaşacaqsa Azərbaycan və Türkiyənin istədiyi şərtlərdə deyil, Rusiyanın və İranın istədiyi şəraitdə olsun. Ya İranın ərazisindən keçsin, hərçənd ki, Azərbaycan bu variantada ilkin vaxtlarda razı idi, hətta bu layihə bugün də davam edir. Heç bir halda Ermənistan ərazisi ilə sərhəd boyu keçməməlidir. Bu, İranın Ermənistanla sərhəddinin qapanması deməkdir. Bu, İranın illərdir ki, o öz ərazisindən tranzit olaraq istifadə olunub milyonlarla vəsait qazanmasının qarşısını almaq deməkdir. Ümumiyyətlə, Çindən başlayıb Azərbaycan Zəngəzur koridorundan keçərək Naxçıvan, oradan da Türkiyəyə, oradan da Avropaya, Britaniyaya qədər uzanacaq böyük bir qlobal layihədən İranın kənarda qalması deməkdir. Heç bir halda Tehran buna razılıq verməyəcək. Bunu həm diplomatik yollarla əngəlləməyə çalışır, həm də gün aşırı gəh sepah, gəh digər generalların dilindən biz bununla bağlı təhdidlər eşidirik ki, bölgədə sərhədlərin dəyişəcəyi ilə bağlı, Zəngəzur koridoru ilə bağlı hər hansı bir dəyişik olsa biz güc tədbiq etməyə hazırıq. Bunu açıq şəkildə bəyan edirlər. Onda belə çıxır ki, İranın Zəngəzur dəhlizinin əleyhinə dediyi sözlər Rusiyanın diktəsi ilə dediyi ifadələr, fikirlər. Yəni, bu məsələdə Tehranla Moskva arasında mən dəhlizin açılmasını istəyirəm, tələb edirəm. Hətta bunun üç tərəfli bəyanata uyğun olmasını da zaman-zaman dilə gətirdilər. Amma sizin canım qonşunuz bunu istəmir. Əslində, İran Ukrayna müharibəsindən sonra çox aktivləşib. Yəni, əvvəllər İran hər hansı bir regional və ya dünya proseslərində bir yer almırdı. Bugün Ukrayna müharibəsində əslində aktiv yer alan bir ölkədir. İran istehsal olan ballistik raketlər, dronlar bugün aktiv şəkildə Rusiyaya tədarik olunur, Ukrayna cəhbəsində istifadə olunur. Təbii ki, bunun qarşılığında Tehran da nələrsə istəyir Rusiyadan və ən böyük istəyi elə Zəngəzur koridorunun açılmaması ilə bağlıdır. Mən yox deyəcəm bu layihəyə İran olaraq, Rusiya sən hə deyəcəksən, süni bir gərginlik yaradacaq, nəticədə nə olacaq? Azərbaycanın istədiyi reallaşmayacaq, Türkiyənin istədiyi reallaşmayacaq, məcbur edəcəyik, məcbur etmək istəyirik Azərbaycanı, alternativ Zəngəzur koridorunu gəlsin İran ərazisindən keçirsin, yenə nəticə itibarı ilə Azərbaycanın ana torpağı Naxçıvanla bağlanır, amma burada ən çox qazanan İran olacaq. Biz sanki bu layihədə İrandan asılı vəziyyətdə qalacaq. Bu layihə İran ərazisindən keçərsə, bu layihədən Azərbaycandan çox İran qazanacaq. Bizim oradan keçəcək daşınmalarımız, yük daşımalar, sərnişin daşımaları fərqi yoxdur. Bütün layihələr de facto İrana fayda gətirmiş olacaq. Bu baxımdan İran bütün imkanlarını səfərbər edib, həm diplomatik, həm hərbi imkanlarını təhdid eləməklə, sepah başqanı digərlər olsun ki, bu layihə məhz İranın ərazisindən keçsin və Moskva ilə, bəlkə də Moskva razı olardı, amma İran qarşısında Moskvanın da gözü biraz yumuludur, yəni baş aşağıdır. Çünki son 3-4 ildir İrandan aktiv şəkildə silah alır və Ukrayna cəhbəsində istifadə edir. Belə olanda İranın dedikləri Moskvada artıq qəbul olunur, yəni razılaşırlar. Proqramımızın son hissəsində mən istəyərdim Paşinyanın Gürcüstana səfəri ilə bağlı bir daha mövzuya qayıdaq. Çünki sentyabr ayının 10-da Batumidə Azərbaycan
Türkiyə və Gürcüstan Müdafiə Nazirlərinin görüşü keçirildi. Orada hətta üç tərəfli saziş də imzalandı. Sanki bölgədə nəsə baş verirmiş kimi gəlir adama. Və Paşinyanın da bu sazişlərin imzalanmasından sonra Gürcüstana səfər etməsi müəyyən suallar yaradır. Biz sizin efirdən qabaq söhbət eləyəndə təxminən belə bir məsələyə toxunduq ki, bu bəlkə də proqramda olan səfərlərdən biridir, adi səfərlərdən biridir. Bunu qeyri-adi eləyən bəs nədir? İndiki, bu səfər proqramda olan səfər olsa belə. Çünki bölgədə də vəziyyət gərgindir siyasi baxımdan. Bə. Paşinyan bu gərginlikdə niyə Gürcüstan səfərini vacib hesab eləməlidir? Əslində, Gürcüstan, Ermənistan liderləri zaman-zaman qarşılıqlı səfərlər edirlər, hətta sərhəddə də görüşlər var. Hətta Nikol Paşinyanın Gürcüstana gözlənilən, yaxın günlərdə gözlənilən səfəri proqramda nəzərdə tutulmuş olsaydı belə, amma təbii ki, müzakirə olunacaq məsələlərdən biri də Gürcüstan-Azərbaycan-Türkiyə münasibətləridir. Çünki bugün Cənubi Qafqazda Gürcüstana daha yaxın ölkə Azərbaycandır. Ermənistan dalana dirənmiş vəziyyətdədir, heç bir enerji layihələrinə ev sahibliyi eləmir. Bunun əksinə Bakı-Tiblisi-Ceyhan, Bakı-Tiblisi-Qars, bu bütün layihələr Azərbaycandan başlayıb Gürcüstandan keçir. Gürcüstana bir ömür boyu milyardlarla dollar vəsait gətirəcək bir ölkədir. Amma artıq son illər Azərbaycan, Gürcüstan və Türkiyə arasında həm də hərbi sahədə əməkdaşlıq var. Hətta ortaq təlimlər də, hərbi təlimlər də keçirilib və ciddi razılaşmalar da var. Belə olan halda bəlkə də bu razılaşmaların səbəbini, perspektivini müzakirə eləmək, Gürcüstanın məqsədini, hədəfini öyrənmək məqsədi ilə Nikol Paşinyanın Gürcüstan səfəri zamanı bu məsələ də müzakirə oluna bilər. Amma bir səfərlə, iki səfərlə Gürcüstanın xarici siyasətinə təsir etmək və Gürcüstan, Azərbaycan, Türkiyə əlaqələrinə hər hansı bir xələl gətirmək mümkün deyil. Çünki Gürcüstanın yerləşdiyi coğrafiya elə coğrafiyadır ki, burada onun ən etibarlı qonşuları elə Türkiyə, Azərbaycandır. Digər qonşusu Rusiya ilə münasibətlər ortadadır, Ermənistandan heç bir fayda yoxdur. Burada ən optimal variant təbii ki, Azərbaycan və Türkiyənin əməkdaşlıq təkliflərini qəbul eləməkdir. Burada sosial məsələlər də var, Gürcüstanın etno müxtəlifliyi var, orada azərbaycanlıların, yüz minlərlə azərbaycanlının olması və Qaradəniz hövzəsində Türkiyənin investisiyaları, yəni istənilən tərəfdən yanaşsaq, Gürcüstan üçün bugün Azərbaycan və Türkiyə ilə əməkdaşlıq daha labüddür, daha həyatı əhəmiyyət daşıyır, nəinki digər qonşusu Ermənistanla. Amma qonşu olduğu üçün istər-istəməz aralarında müəyyən münasibətlər və səfərlər qaçılmazdır ki, bu da proqramda nəzərdə tutulmuş bir səfərlərdən biri kimi qiymətləndirilir. Ümumiyyətlə, Gürcüstanın hazırda regionda gedən proseslərə təsir imkanları və ya nə dərəcədə sözünün həll edici olması ilə bağlı danışa bilərik. Ümumiyyətlə, Gürcüstan hələ də uzun illərdə öz ərazi bütövlüyünü bərpa eləməyən, eləyə bilməyən bir ölkədir. Hətta ötən illər belə bir açıqlamada olmuşdu ki, Gürcüstan öz ərazilərini hərbi yolla heç vaxt qaytarmayacaq. Bu, Gürcüstanın hərbi gücünün nə səviyyədə olduğunu göstərir və uzun illərdir qərbə inteqrasiya məsələsini gündəmə gətirdilər. Avropa İttifaqına, Avropa Birliyinə üzv olmaq üçün qapıda illərdir gözlədilər. Bugün artıq Avropadan sanksiyalar, hədə qorxular gəlir. Çünki bugün Gürcüstan hökuməti ciddi şəkildə Rusiya ilə əməkdaşlıq barədə düşünür. Bugün Gürcü xalqı daha çox Avropaya inteqrasiya tələb eləsə də, faktiki olaraq Gürcüstan hakimiyyəti Rusiyaya daha meyillidir. Burada da İvanişvili, Rusiyada fəaliyyət göstərən Gürcü əsilli milyarderin bütün Gürcüstan siyasi elitasına nəzarət həyata keçirməsi, hakim Gürcü Arzusu partiyasının de facto sahibi olması öz sözünü deyir. Gürcüstan bugün ancaq bölgədə öz ayaqları üstündə durmağa çalışan bir ölkədir. Onun regionda baş verən proseslərdə şərtləri diktə edən bir tərəf olma şansı yoxdur. Yəni, Azərbaycan, Türkiyə kimi ölkələrin irəli sürdüyü təkliflərlə razılaşmaqdan başqa çıxış yolu yoxdur Gürcüstanın. Aydındır. Çox sağ olun, Əhməd bəy. Minnətdarıq sizə dəvətimizi qəbul elədiyinizə görə. Gündəmi sizə təqdim elədik. Studiyamızın qonağı, hüquq müdafiəçisi Əhməd Şahidov idi. Son dövrlər bölgədə nə baş verir? Rusiyanın yanaşması bir balaca dəyişib və ya üz
xaricdə özünü Ermənistanla vəziyyətin gərgin olması kimi göstərir, belə bir təəssürat yaradır. Amma arxada biz ticarət dövriyyəsindən baxanda görürük ki, hədəfdə ilin axırına qədər Ermənistanla ticarət dövriyyəsinin 16 milyard dollara çatma ehtimalı var. Bütün bunlar müəyyən sualları yaradır. Hətta Rusiyanın Ermənistana silah tədarükü ilə bağlı açıq mənbələrdə məlumatlar var. Bütün bunları müzakirə eləməyə çalışdıq və bundan sonra da müzakirə edəcəyik. Yenilikləri ARB 24-də izləməyə davam edin. Hələlik.